Rusiya Kiyev və Çerniqov istiqamətlərində hərbi əməliyyatları kəskin şəkildə azaltmaq qərarına gəlib. Bu barədə Rusiya nümayəndə heyətinin rəhbəri Vladimir Medinski Ukrayna tərəfi ilə danışıqlardan sonra bildirib. Həmçinin Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya qoşunlarının bir hissəsini Kiyev və Çerniqov vilayətlərindən çıxarır. Stat. Düşmən hücum əməliyyatının məqsədlərinə nail ola bilmədi, lakin hərbi və mülki infrastruktur obyektlərinə zərbələr endirməsi təhlükəsi yüksək olaraq qalır. Statın sonu. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyi də Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının Rusiyanın Kiyev və Çerniqov vilayətlərindən qoşunlarının bir hissəsini çıxarması barədə məlumatı təsdiqləyib. Stat. Ukrayna ilə danışıqların praktiki müstəviyyə keçməsi ilə əlaqədar olaraq Kiyev və Çerniqov istiqamətlərində hərbi aktivliyin xeyli azaldılması qərarı alınıb. Statın sonu.